سر ناله افغانم زیان یه نبی رحم گلد بیزه جانانم زنایم خاقلارم Açılınca geceler köyünde Üzülsün bize Belki mehtabanımızın aman ay aman ay Gece gündüz kimi edir Eylər aşağın çırağı dili suzanımızın Nazən eyn huri qalər bürüyüb dünyanı Nazənin huri qalər bürüyüb dünyanı Bundan artık ney var Rövze-i Rizvan'ın aman ay aman ay Kefsus ebeyyiz Çekti kefsus ebeyyiz Sülfüsiyem fikriyem Sebebi bir bu değil Hal perişanımızın yan Təxafir mənə vahid yetər ölsəm də əgər Mən də bir şairiyəm Azərbaycanımıza
Çare perman kimi
yar ile ya fürsət tapıb birdən ki göftar eylərəm. Zövqdən ya öngünləm onu yüzdən fətəkrar eylərəm. Qoy rəqin ya beçin mənə yəfsun cəfa kim hər zaman bir şikayət üçün gedib yar ilə göftar eylərəm. Ay dad bəyə dada xəlqə rüsvadı sorun kim bu nə sevdadır bu sevdadan usanmaz mı aman ay, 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 ay. Dadan